Salam dəyərli izləyicilərimiz, bugün sizə Xırdalanda Prospekt yolunun kənarında 16 mərtəbəli binanın 10-cu mərtəbəsində 87 kvadrat metr sahəsi olan 3 otağa düzəlmə mənzili çəkib təqdim edirəm. İlk öncə keçirik qonaq otağımıza, bura mənzilimizin qonaq otağıdır. Qonaq otağının baş tərəfində mətbəx yığılıb. Belə bir qonaq otağı var, mənzilimizin təmirdən çıxıb. Qaza suyu işığı, daimidir sənət kopçadır. Belə bir mətbəxi var. Burada isə belə bir yer nəzərdə tutulub. Balkona da çıxmaq olur, otaqlardan, yəni burada daxil olmaq olur. Qiymət də münasib qiymətdir. Videonun sonuna qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Burada digər otaq yataq otağıdır. Yataq otağının eyni qaydada bura çıxmaq olur. Yəni artıq əşyalar yığmaq üçün yer nəzərdə tutulub o hissə. Və keçək digər böyük yataq otağına. Böyük spanlı, böyük yataq otağıdır. Bu yataq otağından eyvana çıxış var. Eyvanda da kombi və qazın sayğacı quraşdırılıb. Bütün otaqlara kombi xətti çəkilib. Eyvanı görürsünüz. Qiymət 86.500 manatdır. Cazə indirim də olacaq real ağızlara. Santerlə aşağıdır. Patova kasmatalarla yığılır. Kalor da geniş ölçülərdədir. Rahatlıqla şıqaf şifanir yığmağa yeri var. Əlavə mənzilə bağlı nə sualınız olsa nömrə olacaqsan, şurada ətraflı məlumat alıb. Gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram və Facebook səhifəsindən də izləyə bilərsiniz. Bugünə bu qədər. Sağ olun.